Qazaxda rəqəmsal biologiyanın innovativ tədrisi simulyasiya əsaslı yanaşmalar mövzusunda layihə başa çatıb. Biologiya fənni üzrə müxtəlif illərdə keçirilən Elm və Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə qrant müsabiqələrin qalibləri arasında biologiya fənni üzrə interaktiv simulyasiyaların tətbiqi layihəsi, həmçinin 4-cü qrant müsabiqənin qalibi Qazax şəhəri 3 sayılı məktəbinin biologiya müəlliməsi, layihənin müəllifi Gülnarə Hadiyeva yer almışdır. Biologiya fənninin tədrisində rəqəmsal interaktiv metodların tətbiqini təşviq etmək, 8-ci, 9-cu siniflər şagirdlərinin PHEV interaktiv simulyasiyalar platformasından istifadə bacarıqlarını formalaşdırmaq və bu resursların təhsil sistemində tətbiq imkanlarını araşdırmaq məqsədi ilə keçirilən 6 ay müddətində davam edib. Layihədə 20 şagird seçilərək forum iştirakçısı olub. Layihənin başa çatması ilə bağlı tədbirdə çıxış edən natiqlər keçirilən bu cür layihələrin önəmindən danışıb və həmçinin onlar üçün yaradılan şəraitə görə Elm və Təhsil Nazirliyinə minnətdarlıqlarını bildiriblər. Bu 6 ay müddətinin 3 ayı tam olaraq təlimlərlə bağlı oldu. 20 nəfər şagirdimiz təlimlərə cəlb olundu. Müntəzəm şəkildə həftədə 2 dəfə olmaqla təlimlər keçirildi və şagirdlər artıq kitabda oxuduqları nəzəri biliklərini həyatda tətbiq eləməyi öyrəndilər. 9-cu qrant müsabiqəsinin qalibi oldum və bu layihəni uğurla 6 ay müddətində icra elədik. 20 şagirddən ibarət 8-ci, 9-cu sinif şagirdləri ilə bu sahədə çalışdıq və təlimçimiz, layihə icraçı bu təlimləri çox uğurla başa çatdı və mən Elm Təhsil Nazirliyinə çox böyük təşəkkürümü bildirirəm bu layihənin icrasına görə. Deməli, bizim layihəmiz bildiyiniz kimi biologiya dərslərində rəqəmsal texnologiyanın tətbiqini özündə ehtiva edir və təlimlərimiz dekabrın 15-dən başladı, 2025-ci ilin dekabrın 15-i və təlimlər həftədə 2 dəfə olmaqla 3 ay davam etdi. Təlim nəticəsində deməli bizim əsas məqsədimiz nə idi? Biologiya dərslərini simulyativ proqramlarla, tətbiqlərlə uşaqlara öyrətmək. Özüm bu layihədə bir iştirakçı kimi 19 həmyoldaşımla birlikdə biz bu layihədə Pet Colorado'dan çox saylı biliklər öyrəndik. Özüm araşdırmağı çox sevən bir şagird olaraq nəzəri biliklərini, çox yaxşı bildiyim şeyləri həmçinin tətbiq eləmək, tətbiq üsulu ilə öyrənmək və yaddaşımın daha çox qalmasına çox kömək olduğunu deyə bilərəm. Sonda layihə çərçivəsində bu platformadan düzgün istifadə edən şagirdlərə sertifikat təqdim olunub. Elvin Qudrətov, Kamran Əskiparalı, Gündüz Şahvələdov bu gün informasiya proqramı üçün.